Müharibə veteranlarının hansı sosial təminat hüquqları var və bu hüquqlar nə vaxt yaranır? Bir dəfəlik sığorta ödənişi hərbi qulluqçuya xəsarət alması zamanı əlilliyi müəyyən edilmədiyi zaman ağır xəsarət aldığı halda 2750 manat, yüngül xəsarət aldığı zaman 550 manat sığorta ödənişi həyata keçirilir prosedur. Xəsarət almış şəxs tərəfindən ağır və ya yüngül xəsarət haqqında silahlı qüvvələrin müvafiq hərbi həkim komissiyasının şəhadətnaməsi Azərsığorta Dövlət Sığorta Komissiya şirkətinə təqdim edildikdən 7 iş günü ərzində şəxsin bank hesabı buna ödəniş aparılır. Müharibə veteranlarına Azərbaycan Respublikası Prezidentinin aylıq təqaüdü ödənilir. Bu hüquq müharibə veteranı vəsiqəsi verildiyi tarixdən yaranır. Prosedur müharibə veteranı vəsiqəsi Əsr Müdafiə Nazirliyinin yerli strukturuna təqdim edilir, oradan təqaüd təyinat aparılarak ödənişə göndərilir. Özünün məşğulluğun təşkili. Müharibə veteranları ən qısa zamanda özünün məşğulluq proqramına növbədən kənar cəlb edilir, kiçik ailə təsərrüfat və müəssisələrini qurmaları üçün aktivlərlə təmin olunur. Prosedur bu dəstəyi almaq üçün şəxs işsizlik meyarlarına uyğun gəlməlidir. Şəxs onlayn qaydada məşğulluq alt sisteminə yerli ərazi məşğulluq və ya dost mərkəzlərinə müraciət etməlidir. Haqqı ödənilən ictimai işlər. Müharibə veteranlarının haqqı ödənilən ictimai işlər proqramına ən qısa zamanda növbədən kənar cəlb edilməsi təmin olunur. Prosedur bu dəstəyi almaq üçün şəxs işsizlik meyarlarına uyğun gəlməlidir. Şəxs onlayn qaydada məşğulluq alt sisteminə yerli ərazi məşğulluq və ya dost mərkəzlərinə müraciət etməlidir. Sosial iş yerlərində əmək haqqının birgə maliyyələşdirilməsi. Müharibə veteranlarının sosial iş yerlərində əmək haqqının birgə maliyyələşdirilməsi proqramına ən qısa zamanda növbədən kənar cəlb edilməsi təmin olunur. Prosedur bu dəstəyi almaq üçün şəxs işsizlik meyarlarına uyğun gəlməlidir. Şəxs onlayn qaydada məşğulluq alt sisteminə yerli ərazi məşğulluq və ya dost mərkəzlərinə müraciət etməlidir. Müharibə veteranı müharibə ilə əlaqədar əlilliyi olan şəxsdirsə, o zaman ona müharibə ilə əlaqədar əlilliyi olan şəxslər üçün nəzərdə tutulan sosial təminat hüquqları şamil olunur. Müzik 2022-ci ildən əmək haqqından icbari tibbi sığorta üçün tutulacaq məbləğ artırılacaq. Oxu24.com xəbər verir ki, bildirir ki, 2021-ci ildə 1% olan icbari tibbi sığorta haqqı növbəti ildən 2% çatdırılacaq. 2022-ci ildə minimum əmək haqqının 300 manata çatdırılacağı gözlənilir. Bu məbləğdə olan maaşlardan icbari tibbi sığortaya görə tutulma 6 manata yüksələcək. Ümumi tutulacaq məbləğ isə 23,5 manat olacaq. Rəsmi maaşı 300 manat olan şəxslər hər ay 276 manat 50 qəpik əldə edəcəklər. Tutulmaların 16 manatı pensiya fonduna ödənişə, 6 manatı icbari tibbi sığorta haqqına, 1,5 manatı işsizlikdən sığorta haqqına ayrılacaq. Gələn ilin dövlət büdcəsində əsaslı dəyişikliklərin olacağı gözlənir. 2022-ci ildə Azərbaycanda minimum pensiyanın məbləği 20% artırılaraq 200 manatdan 240 manata, minimum əmək haqqı məbləği isə 250 manatdan 300 manata çatdırılacaq. Gələn ilin dövlət büdcəsi artıq komitələrdə müzakirə olunub, gələn həftə də plenar iclasa çıxarılacaq. Publika az xəbər verir ki, Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev gələn ilin dövlət büdcəsində nəzərdə tutulan dəyişiklikləri şərh edib. O bildirib ki, dövlət büdcəsinin həm gəlir, həm də xərc hissəsində artım var. Millət vəkilinin sözlərinə görə sosial yönümlü xərclər bu ilki büdcənin 46,4%-ni təşkil edəcək. Ən çox artırılan xərclər də təhsil xərcləridir ki, bütövlükdə büdcənin 13%-ni təşkil edəcək. Səhiyyə xərcləri isə müstəqillik dövründə olmadığı həddə çatacaq və təxminən 1 milyard 700 min manatdan çox olacaq. Minimum əmək haqqı və pensiyaların artırılması da nəzərdə tutulur ki, bu da vətəndaşların sosial rifahının yaxşılaşdırılmasına xidmət edəcək. Qeyd edək ki, hazırda pensiyaya çıxmaq üçün tələb edilən kapital 28.800 manatdır. Minimum kapitalın məbləği minimum pensiya məbləğinin 144-də vurulması ilə müəyyən olunur. Gələn il minimum pensiya 240 manat olarsa, pensiyaya çıxmaq üçün tələb edilən kapitalın məbləği 34.560 manata yüksələcək. Qanunvericilikdə nəzərdə tutulan güzəştlərdən biri də sağlamlıq imkanları məhdud uşağı 8 yaşına dək böyütmüş analara məxsusdur. Uşaqlıqdan əlilliyi təsdiq olunmuş şəxslərin anaları müəyyən edilmiş pensiya yaş həddindən 5 il erkən pensiya hüququna malikdir. Hazırda qadınların pensiya yaş həddi 30.06.2021-ci il tarixə dək 62 yaş nəzərdə tutulub. Deməli, bu kateqoriyadan olan vətəndaşların 57 yaşdan erkən pensiya hüququ var.
Qeyd olunan yaş həddinə çatan qadınlar staj və pensiya kapitalı şərtini ödəyə bilmədiyi halda həmin yaşdan sosial müavinətlə təmin edilirlər. Sığorta hadisəsi zamanı avtomobilə dəymiş zərərin sığorta şirkəti tərəfindən ödənilməsi vətəndaşlar üçün sərfəli ola bilər. Bu barədə açıqlamasında sığorta bazarı üzrə ekspert İlkin İbrahimov deyib. O bildirib ki, bu prosesin tətbiq edilməsi 5 il öncə gündəmə gətirilib. Mərkəzi Bankı rəsmisi dünən açıqlamasında bildirib ki, sığorta sahəsində yeniliklər olacaq və zərər görən tərəf sığorta hadisəsi zamanı öz sığorta şirkətinə müraciət edəcək. Bu məsələ əslində yenilik deyil. 2016-cı ildə icbari sığortalar haqqında qanuna dəyişiklik olundu. Bu məsələ həmin vaxtdan artıq nəzərdə tutulmuşdu. Tutalım, 2 avtomobil toqquşur. Əvvəlki qaydalara görə ödənişi zərər vuranın sığorta şirkəti verməlidir. Amma indi zərər çəkənin sığorta şirkəti maşını qiymətləndirəcək və zərər çəkənə ödəniş edəcək. Sonra isə zərər çəkənin sığorta şirkəti həmin məbləği zərər vuranın sığorta şirkətinə göndərəcək, ona geri ödəniş etsin. Əvvəllər bu məsələni Mərkəzi Bank və ondan da əvvəl Palata qaldıranda qarışıqlıq yarandı. Bəzi şirkətlər bu barədə narazılıq etdi. Onlar qeyd edirdi ki, zərər çəkənin sığorta şirkəti bilir ki, o pulunu başqa şirkətdən alacaq, onda zərərin məbləğini şişirdə bilər. Ona görə də 2016-cı ildə bu məsələ dayandırıldı. İbrahimov bildirib ki, avtomobil sığortası ilə bağlı müstəqil qiymətləndirici ekspertlərə aid edilən məsələlərin tənzimlənməsinə ehtiyacı var. Burada kifayət qədər mübahisəli məsələlər var. Eyni zamanda qanunvericilikdə problemlər mövcuddur. Məsələn, qiymətləndirmə ilə bağlı sığorta şirkətlərinin özünün işlədiyi ekspertlər var. Seçim olanda şirkətlər qiymətləndirmə üçün işi həmin ekspertlərə verirlər. Bu zamanda problemlər yaşanır. Mərkəzi Bank indi çıxış yolu olaraq təsadüfi seçim üsulu tətbiq edəcək. Məsələn, siyahıda bir nəfər təsadüfi seçim əsasında seçiləcək və avtomobili qiymətləndirəcək. Müstəqil ekspertlərin reyestrinə Mərkəzi Bank nəzarət edir. Burada müxtəlif suallar ortaya çıxır. Bu ekspertlərə nə qədər inanacağımız gələcəkdəki şəffaflıqdan asılı olacaq. Ekspert hesab edir ki, burada Mərkəzi Bank daha sərt mövqe tutmalı idi. Məsələn, sığorta şirkətləri 3-5 nəfərlə işləyir. O şəxsləri ortaya çıxarıb ictimailəşdirməli idi. Mərkəzi Bank müstəqil ekspertlərin siyasını nəzarət etməlidir. Amma görünən oldu ki, Mərkəzi Bank sadəcə ekspertləri reyestrə salır və ondan sonraki hissəyə qarışmır. Orada elə adamlar var ki, bir dəfə reyestrə düşür və salam. Sonra həmin şəxsə zəng vurursan telefonu götürmür. Mütəmadi olaraq bu reyestr yeniləməlidir. Fəaliyyət göstərməyənlər reyestrdən çıxarılmalıdır. Onun sözlərinə görə hazırda sığorta sektorunda birinci problem qiymətləndirmə problemidir. Vətəndaşların sözlərinə görə sığorta şirkətləri qiymətləndirmə zamanı konkret olaraq 3-5 nəfər ekspertlə işləyir. Onlar da ya şirkətin öz işçisi olur, ya da şirkətin dediyi qiyməti qoyurlar. İndi Mərkəzi Bank ekspertlərin təsadüfi seçim əsasında seçilməsini və zərərin zərər çəkənin sığorta şirkətinin ödəməsini təmin edəcək. Bu məsələ vətəndaş üçün daha yaxşı ola bilər. Belə ki, gələcəkdə vətəndaşa daha çox pul verilə bilər. Çünki zərər çəkənin şirkəti öz müştərisinə xoş gəlmək üçün məbləği çox yazdıra bilər. Amma zərər vuranın sığorta şirkətinə sərf etməyə bilər. Çünki ona özü iştirak etmədən yüksək məbləğ təqdim oluna bilər deyə İbrahimov qeyd edib. Xatırladaq ki, dünən Mərkəzi Bankın sığorta fəaliyyətinə nəzarət departamentinin direktoru Vüsal Qurbanov jurnalistlərə açıqlamasında avtomobillərin icbari sığortası sahəsində yeniliklərin olacağını bildirib. Yeniliklərə əsasən sığorta hadisəsi baş verdikdə avtomobilə dəymiş zərəri zərər vuranın sığorta şirkəti deyil, zərər çəkənin sığorta şirkəti ödəyəcək. Xəbər verdiyimiz kimi, Prezident İlham Əliyevin imzaladığı sərəncamla Azərbaycanda pensiya, sosial müavinətlər və əmək haqlarının artırılması istiqamətində təkliflər hazırlanıb Prezidentə təqdim edilməlidir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Kərimovun açıqlamasına görə pensiyalarda olan artım məbləği 20-40% aralığında olacaq. Həmçinin bu artımlar sırasında minimum pensiya məbləği də var. Minimum pensiya məbləğinin isə 200 manatdan 240 manata qaldırılması planlaşdırılır. Minimum pensiya məbləği artdıqca isə avtomatik olaraq pensiya kapitalının məbləği də artmış sayılır. Belə ki, hal-hazırda 200 manat minimum pensiyanı almaq üçün vətəndaşın pensiya kapitalında 28.800 manat vəsait olmalıdır. 28.800 manat bölünsün 144 bərabərdir 200 manat.
Bu sistemle hesablayanda əgər minimum pensiya 240 manat olursa, o zaman 240 manat vurulsun 144 bərabərdir 34560 deməli növbəti ilin 1 yanvar tarixindən etibarən pensiya kapitalında 34560 manat vəsait toplanmış şəxslər yaşa görə əmək pensiyası. Yəni 240 manat məbləğində minimum pensiya almaq hüququna malik olacaq. Lakin pensiya kapitalı aşağı olan şəxslər isə bu hüququndan məhrum olacaq, həmin şəxslərə isə yalnız yaşa görə sosial müavinət, yəni 130 manat müavinət təyin ediləcək. Azərbaycan Hərbi Hava Qüvvələrinin döyüş hazırlığı planına uyğun olaraq Bayraktar pilotsuz uçuş aparatları ilə təlim-məşq uçuşları icra edilib. Müdafiə Nazirliyindən verilən məlumata görə döyüş atışlı təlim-məşq uçuşlarında digər qoşun növü bölmələri ilə qarşılıqlı əlaqədə hava kəşfiyyatı aparılmaqla şərti düşmənin yerüstü hədəflərinin koordinatları təyin edilərək dəqiq zərbələrlə məhv olunub. Aviasiya vasitələrinin uçuşları müəyyən edilmiş marşrutlar üzrə həyata keçirilib. Döyüş vərdişlərinin təkmilləşdirilməsi məqsədilə keçirilən məşqlərdə bu operatorları tapşırıqları uğurla yerinə yetiriblər. Zərərli və ağır sahədə çalışan insanların qanunvericiliyə müvafiq olaraq erkən yaşda pensiya hüquqları var. Əmək pensiyaları haqqında qanunun 9-cu maddəsinə uyğun olaraq kişilər ümumilikdə 25 il stajı onun 12 il 6 ay zərərli və ağır sahədə olduğu halda normal pensiya yaşından 5 il erkən yəni 60 yaşdan bu hüququ əldə edirlər. Burada digər tələb pensiya kapitalı şərtidir. Eyni zamanda həmin maddənin 8-ci bəndinə əsasən qanunun qüvvəyə mindiyi tarixədək tələbləri ödəyən şəxslər üçün həmin dövr ərzində mövcud olmuş erkən yaş həddi qorunub. Əgər kişi vətəndaşlar 01.01.2006-cı il tarixi kimi ümumi 25 il zərərli və ağır sahədə isə 12 il 6 ay stajı varsa, onlar 57 yaşdan bu hüququ əldə edə bilərlər. Bundan əlavə, xüsusilə zərərli və ağır sahədə işləyən insanlar üçün isə daha erkən yaş həddi mövcuddur. Azərbaycan Respublikası Nazirlər Kabinetinin 1993-cü il 21 iyun tarixli 320 saylı qərarına əsasən bir nömrəli siyahı üzrə xüsusilə zərərli və ağır sahədə işləyən insanlar üçün 2006-cı il tarixədək ümumi 20 il zərərli və ağır sahədə 10 il stajı olduğu halda 52 yaşdan pensiya hüquqları qorunub. Hazırda qüvvədə olan güzəşli şərtlərlə yaşa görə əmək pensiyası hüququ verən peşələrin vəzifələrin siyahısı Azərbaycan Respublikası Nazirlər Kabinetinin 23 yanvar 2007-ci il tarixli 12 nömrəli qərarı ilə təsdiq olunub. Xocavənd rayonu ərazisində Azərbaycan ordusunun mövqelərindən birində döyüş növbətçiliyi aparan hərbi qulluqçumuz dekabrın 3-ü saat 13:00 radələrində erməni əsilli şəxs tərəfindən hücuma məruz qalıb. Müdafiə Nazirliyindən publika aza verilən məlumata görə həmin şəxs silahı ələ keçirməyə cəhd göstərib. Hərbi qulluqçumuz havaya atəş açdıqdan sonra özünü müdafiə etmək məqsədi ilə onu hücum edən təxribatçını zərərsizləşdirib. Hadisə barədə Rusiya sülh məramlı kontingentinin komandanlığına və Rusiya-Türkiyə birgə monitoring mərkəzinə məlumat verilib. Faktla bağlı araşdırma aparılır. Prezident İlham Əliyevin tapşırığı ilə sosial islahatların yeni mərhələsi kimi növbəti sosial islahat paketi hazırlanıb. Buna Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev Qəbələdə Uşaq Rehabilitasiya Mərkəzi açılışı tədbiri zamanı Kivə müsahibəsində bildirib. Onun sözlərinə görə bu paket çərçivəsində 2022-ci ilin əvvəlindən minimum pensiyada artım olacaq və pensiya ilə yanaşı müavinətlər də artacaq. O qeyd edib ki, 2018-2021-ci ildə minimum pensiya artımı 82%, orta pensiya artımı 60% olub. Müavinətlərdə də artımlar orta hesablı 2 dəfəyə yaxın olub. Ümumən yeni ildən növbəti sosial islahat paketi çərçivəsində pensiya, müavinət, təqaüd, əmək haqqı, sosial yardımlar artacaq. Bu artımların 2 milyondan çox insanı əhatə edəcəyini deyən Babayev bildirib ki, əlavə olaraq 1 milyon 100 mindən çox pensiyaçının pensiyası da gələn ildən indeksasiya nəticəsində artacaq. Qeyd edib ki, pensiya islahatlarında məqsəd dövlət pensiya sisteminin davamlılığının qorunması ilə yanaşı, bu sistemdə yeni humanist yanaşmaların tətbiqi pensiya təminatına əlçatanlığın artırılmasıdır. Son illərdə həmin istiqamətdə mühüm addımlar atılıb. Pensiya sistemində yeni humanist yanaşmaların tətbiqi davam edəcək.